BMT-nin Ümumdünya Şəhərsalma Forumunun 13-cü sessiyasının ikinci gününə artıq start verilib. Bugün forum çərçivəsində Azərbaycanın təşkilatçılığı ilə Liderlər Samitinin keçirilməsi nəzərdə tutulur. Bundan başqa Urban Expo sərgisinin açılışı, assambleyaların yekun iclası baş tutacaq. Həmçinin hər kəs üçün yaşayış yerləri, təhlükəsiz və dayanıqlı şəhərlər və yaşayış məskənləri mövzusuna həsr olunan forum mayın 22-sinədək davam edəcək. Forum çərçivəsində şəhərlərin gələcəyi, dayanıqlı inkişaf, iqlim çağırışları və insan rifahı ilə bağlı qlobal məsələlər müzakirə olunur. Xatırladaq ki, forumun ilk günündə Azərbaycanın sədrliyi ilə yeni şəhərsalma proqramına dair nazirlər səviyyəsində görüş, Qadınlar Assambleyası, yerli və regional hökumətlərin Ümumdünya Assambleyası, icma birliklərinin və vətəndaş cəmiyyəti təşkilatlarının assambleyası, Uşaq və Gənclər Assambleyası,